Əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində mayın 22-sində rayon ərazisindəki 320 nömrəli orta məktəbdən 2 ədəd notebook, 1 ədəd videoproyektor, 1 ədəd televizor və 1 ədəd monitor oğurlayan qrupun üzvü Abşeron rayon sakini əvvəllər məhkum olunan Tehran Məmmədov tutulub. Saxlanılan şəxs istintaqa verdiyi ifadəsində oğurluq əməlini törətdiyini boynuna alıb və oğurlanan texnikaları dəyər dəyməzinə satdığını bildirib. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Masallıda narkotik vasitələrin qanunsuz dövriyyəsində təqsirləndirilən şəxs tutulub. Rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon